Hörmətli, dəyərli izləyicilər, hər birinizi salamlayıram. Balakən rayonunun Qazbinə kəndində həyətyanı torpaq sahəsinin baxış keçirdik və gördüyünüz bu torpaq sahəsi 8 sotuq həyətyanı torpaq sahəsidir. Torpaq sahəsi birbaşa yolun üstündə yerləşir. Yan tərəfində xaladenlik sexləri və yaşayış məntəqələrinin ortasında belə bir gözəl həyətyanı torpaq sahəsi satışa çıxarılıb. Torpaq sahəsinin yerləşdiyi yer Heydər Əliyev prospektindən 200 metrə aralıda yerləşir. Heydər Əliyev prospektinin üzərində tam orta məktəb yerləşir, ticarət mağazinləri və kənd təsərrüfatı binası yerləşir. Həmin yerdən birbaşa bura 200 metrə məsafə var. Həyətyanın torpaq sahəsi dörd tərəfi bağlı və gördüyünüz belə bir həyətyanı torpaq sahəsidir. Kvadrat bir yerdir, 8 sotuqdur. Yəni, gözəl bir yerdə yerləşir. Almaq istəyən hər kəs bizimlə əlaqə saxlayıb, ətraflı məlumat ala bilər. Sahibi tərəfindən sotu 2000 manata təklif olunur. Torpaq istəyən, həyətyanı torpaq almaq istəyən hər kəs bizimlə əlaqə saxlasın və ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Dinlədiyinizə görə sağ olun. Videolarımızı bəyənməyi, bizimlə əlaqə saxlamağı unutmayın. Sağ olun, sağlıqla qalın.